Azərbaycanın bir günlük antiterror tədbirlərinin uğurla həyata keçirilməsi bizi illər sonra Xankəndimizə qovuşdurdu. Artıq bundan sonra hər birimiz bu şəhərimizin də hər keçən gün necə inkişaf edəcəyini şahid olacaq. Elə erməni separatçıları tərəfindən dayandırılan Bakı-Xankəndi qatarının da yaxın gələcəkdə yola düşməsini görə biləcək. Belə ki, Bərdə-Xankəndi dəmir yolunun maketi də artıq hazırdır. Təxəyyül və reallığın vəhdəti. Rəssam Bayram Əlioğlunun hazırladığı Bərdə-Xankəndi dəmir yolu xəttinin maketini bu cür adlandırmaq olar. Heykəltaraşlıq, memarlıq və qrafikanın birləşdiyi layihəyə rəssam bir aydan çoxdur ki başlayıb. Deyir, bu ideya onda 44 günlük vətən müharibəsi bitdikdən sonra yaranıb. Müharibə bitdi və məndə ideya yarandı ki, hansı ki işğal altında olan torpaqlarımız, hansı ki azad olunub, orada müəyyən erməni vandalları tərəfindən dağıdılmış yurt yerlərimiz var, rayonlarımız, şəhərlərimiz var, kəndlər var. Onları da həmin maketdə mən səngərlərlə, Ohanyan xətti ilə belə, o səngərlərdə yanmış tank, zad, belə şeylər göstərim. Və üzü Xankəndiyə doğru bu dəmir yol xəttini çəkim. Maketin hazırlanması zamanı hər detala xüsusi diqqətlə yanaşılıb. Relslər üzərində qatarların hərəkət etməsi dəmir yolunun yaxınlığında Bərdə-Xankəndi magistralının o cümlədən müxtəlif obyektlərin və relyefin dolğun təsviri layihəni daha da maraqlı və baxımlı edir. Qarabağın əsas nəqliyyat infrastrukturlarından olacaq Bərdə-Ağdam-Xankəndi dəmir yolunun maketinin hər bir elementinin hazırlanmasına saatlar, hətta günlər sərf edilib. Ümumi uzunluğu 33 metr olacaq bu maketin 3 metr hissəsi demək olar ki, hazırdır. Maketdə yer alan Bərdə stansiyasının detalları artıq tamamlanıb. Növbəti mərhələdə isə Köçərli, Təzəkənd, Ağdam və nəhayət Xankəndi stansiyaları qurulacaq. Çəkiliş zamanı diqqətimizi çəkən məqamlardan biri də rəssamın illər əvvəl hazırladığı azad edilən Əsgəran qalası və biz qayıtdıq əsərlər oldu. Müsahibim deyir, Azərbaycan əskəri bu tablolarda göstərilənləri həyata keçirməyi və qondarma qurumun dırnaqarası atributlarını ayaqlar altına atmağı bacardı. Demək ki, növbədə daha bir arzumuzun həyata keçməsi, Bakı-Xankəndi qatarının yola düşəcəyi günü görməyimiz var. Şöhrət Eyvazov, Zaur Məhərrəmov, Aysən Ələkbərova, İTV Xəbər, Bərdə.